23 avqust 2016-cı il Moskva Rusiya Federasiyası Moskva şəhərində və burada bir gizli məkandayı 45-ci illərin müharibəsi zamanı dövlətin sərəncamı ilə gizli bunker yollar adlanan tərcümədə belə gedir. Gizli bunker yollar dəmir stallardan hazırlanan belə ki, bunlar xüsusən gizli əməliyyatlar vaxtı istifadə olunurdu və xüsusi tapşırıqlar zamanı buradan hələ bir şey istifadə edirlər. Baxa bilərsiniz. Baxdan qalıb. Deyilənə görə buradan haradasa 280 min avadanlıq keçirilmişdir, amma ümumiyyətlə yəni çox funksional bir tunel hesab olunur bu. Bu qədər qədər. Çox da olsa maraqlıdır, sadəcə olaraq təmirlə qədər yolu bu günə qoyurlar. Bu qədər.